Ukrayna Silahlı Qüvvələri Baxmutun şimalında və cənubunda 20 kvadrat kilometr ərazini azad edib. Yerli mətbuatın məlumatına görə bu barədə Ukrayna Müdafiə Nazirinin müavini Anna Maler məlumat verib. Onun sözlərinə görə Rusiya ordusu şəhərin daxilində irəliləməyə davam edir. Şəhər toplarla yerlə yeksan edilir. Qeyd edək ki, 8 aydan çoxdur Baxmut şəhərində gərgin döyüşlər gedir. Bir müddət əvvəl Ukrayna Silahlı Qüvvələrinin Baxmutda əks hücum əməliyyatına başladığı bildirilmişdi.